Bəli. Başlanğıcın su anbarından götürən bu suvarma kanalı mənsəbi başqa bir çaydır. O Azərbaycanın əsas kanallarından biridir. Kanal keçdiyi ərazilərdə əsasən humusi miqdarı az olan torpaqlar yayılmışdır və bu ərazilər müxtəlif fiziki coğrafi rayonlarda yerləşir. Keçdiyi inzibati rayonların bəzilərinin xarici ölkədə çıxışı mövcuddur. Mətn sızan cədvələ tamamlayın və ilkin növbədə kanalın adını qeyd elə. Bu kanal Qarabağ kanalı və ya biz bunu yuxarı Qarabağ kanalı kimi də qeyd edə bilərik. Fərq etməz. Yəni yuxarı Qarabağ və ya Qarabağ adı kimi qeyd edə bilərik. Həmin bunun başladığı su hövzəsi dedikdə isə bildiyimiz kimi bu ərazi Mingəçevir su anbarından mənbəyini götürür. Yəni biz burada Mingəçevir demək Mingəçevir su anbarı kimi və yaxud da yəqin ki, su hövzəsi kimi, yəni Kür çayı üzərində bildiyimiz kimi bu. Amma əsas başladığı su hövzəsi Mingəçevir su anbarıdır. Töküldü su hövzəsi isə siz bura Araz çayını və ya Araz çayı üzərində olan onun yaxınlığındakı Bəhramtəpə su anbarını da bura qeyd edə bilərsiniz. Bəhramtəpə Bəhramtəpə su qovşağını belə deyək ki, bura uyğun cavab kimi də yaza bilərsiniz.